Hər vaxtınız xeyir. Efirdə ATV Aktualın vaxtıdır. İndi elə bir dövrdə yaşayırıq ki, dövlətlərin maraqları və milli təhlükəsizliyi təkcə onların sərhədləri daxilində qorunmur. Yaşadığımız yeni reallıqlar dövlətlərin təhlükəsizliyi və maraqlarını indi daha çox sosial şəbəkələrdə, informasiya məkanında qorunmasını diktə edir. Çünki burada mövqeylərin verilməsi cəbhədə hərbi əməliyyatlara da birbaşa təsir göstərmək gücündədir. Biz bugün müharibə dövründə ictimai fikrə təsir göstərəcək xəbər istehsalı, onun sosial şəbəkələrdə idarə edilməsi və düşmənin kiber təxribatları haqda danışacağıq. Həm söhbətimiz Mətbuat Şurasının sədr müavini, eyni zamanda media üzrə ekspert Müşfiq Ələsgərlidir. Müşfiq müəllim, xoş gəlmişsiniz. Xoş gördük. Müşfiq müəllim, yeri gəlmişkən öncə istərdim Milli Mətbuat Günü münasibəti ilə həm sizi, həm də çalışdığınız kollektivi təbrik edəm. Ümumiyyətlə, bütün əməkdaşlarımızı təbrik edək, onlara can sağlığı və işlərində yeni yaradıcılıq uğurları arzu edək. Təşəkkür edirəm. Mən də siz daxil olmaqla ATV kollektivini və ölkəmizin bütün jurnalistlərini, qələm əhlini ürəkdən təbrik edirəm. Yeni-yeni uğurlar və nailiyyətlər hazırlayıram. Çox sağ olun. Müşfiq müəllim, bildiyimiz kimi düşmən təkcə sərhəddə təxribat törətmir. Onlar həm də bu təxribatların informasiya əsaslarını hazırlayırlar. Müşahidələrinizə görə son zamanlar düşmən hansı metodologiyadan daha çox istifadə etməyə başlayıb? Təşəkkür edirəm. Məşhur deyim var, deyir ki, müasir savaşlarda savaşın yalnız 30%-ə qədəri cəbhə bölgəsində açıq şəkildə gedir. Qalan 70%-i isə informasiya cəbhəsində və diplomatiya müstəvisində gedir. Təbii deyilmiş bir haldır. Eyni zamanda mən burada Cənab Prezidentin bir tezisini xatırlatmaq istəyirəm. Məşhur bir tezis oldu, iki gün əvvəl səsləndirdi ki, deyir ki, ermənilərin tarixdə canlı döyüşdə mübarizə aparmaq və qalib gəlmək ənənəsi yoxdur. Yəni, tarixdə belə bir fakt yoxdur ki, ermənilər döyüşə çıxsınlar, canlı savaş aparır və qalib gəlsinlər. Onlar həmişə təxribatla, hilə ilə və yaxud da ki, kimlərinsə əli ilə öz döyüşlərini aparıblar. Məsələ oradadır ki, Vüqar müəllim, bugün bu deyim çox yerinə düşür və müasir informasiya texnologiyaları, xüsusi olaraq internet informasiya resursları ermənilərin həmin hilələrini, bizlişlərini həyata keçirtmək üçün gembol fürsət verir. Daha geniş imkanlar yaradır. Daha geniş imkanlar yaradır. Çox təəssüf ki, belədir. Yəni, bugün fake adlar altında, saxta adlar altında informasiya resursları yaratmaq mümkündür. Onu ölkənin, dünyanın hər yerinə yaymaq mümkündür. Və onlar da bundan gembol istifadə edirlər. Biz 2016-cı ildə Mətbuat Şurası olaraq, düzdür, həmişə aparmışıq monitorinqləri, amma 16-cı ildə hadisələrin ən qızğın vaxtında bəzi nüansları müəyyən edə bildik. Geniş monitorinq apardı və onu açıqladı və bu dəfəki məsələlərdə də gördük ki, onlar eyni texnologiyalardan istifadə edirlər. İlk öncə eləyim ki, deməli, ermənilər adətən informasiya hədəfi olaraq hədəf qruplarını 3 yerə bölürlər. Birincisi, Ermənistanın daxili ictimaiyyətidir, ikincisi, dünya ictimaiyyətidir, üçüncüsü isə ən mühümü Azərbaycan istifadə. Onlar verdikləri informasiyada bu hər üç auditoriyanı nəzərə alıb və hər birini spesifikasına uyğun olaraq informasiyaları hazırlayırlar. Burada məsələni iki istiqamətə bölmək lazımdır. Düşmənin bu sahədə informasiya texnologiyalar sahəsində törətdiyi təxribatlar, ikincisi isə kontent, yəni məzmun yaradıcılığında yaratdıqları texnologiyalar. Bax, biz danışdığımız o məsələnin məzmun tərəfidir ki, onlar adətən hazırladığı informasiyalarda hər üç auditoriyanın spesifikasını nəzərə alırlar. Ermənistan daxilində tamam başqa informasiyalar yayırlar. Güya ki, Ermənistan ordusu çox qalib ordudur. Güya ki, Azərbaycan əsgərlərini ağır məğlubiyyətə uğradıb. Güya ki, Azərbaycanın texniki silahlarını hamısını darmadağın edib və s. Yəni, öz daxillərində bir ruh yaratmaq üçün, ictimai auditoriyanı çaşdırmaqdan ötürü bu cür verirlər. Azərbaycan tərəfinə verdiyi informasiyalarda fərqli informasiyalardır. Dünyaya verdiyi informasiyalarda göstərirlər ki, güya təxribatı Azərbaycan tərəfi törədib, güya ki, onlara hücum edib və s. Və ilaxır. Və bu verdikləri informasiyaların hər birində o özlərinin diplomatik danışıqlarında bu məsələlərdən istifadə edirlər. Məsələnin bir tərəfində mən vurğulayım. Deməli, kontent baxımından təxribat törətmək və insanları çaşqınlıq yaratmaq üçün onlar son dövrlər, yəni 2016-cı illərində biz müşahidə edirik ki, bu cür hadisələr əl atırlar ki, Azərbaycanlı adı, Azərbaycanlı soyadı ilə informasiya resursları təsis edirlər. Sosial şəbəkələrdə çox sayılı Azərbaycan dilli hesablar yaradırlar və o hesablarlardan tərtəmiz Azərbaycan dilində bu təxribatçı informasiyaları yayırlar. Bu cür nəzərə alsaq ki, informasiya alıcılarının adı
auditoriyasının çox böyük bir hissəsi fokuslaşıb internet informasiya resurslarının üzərində və sosial şəbəkələr üzərində, bax burada onlar insanları çox asanlıqla tora sala bilirlər. Bugün hər hansı bir sıravi Azərbaycan oxucusu, hansı ki tutaq ki hüquqi bilgiləri yoxdur, informasiya savaşının nə yerdə olduğundan bilgisi yoxdur, həmin informasiyaları görür, onların təsirinə düşür və belə deyək ki, onun mahiyyətinə varmadan onu götürüb sosial hesabında paylaşırlar. Beləliklə, zəncirvari bir proses yaranır, ermənilərin atdığı təxribatçı informasiyalar çox sürətlə yayılırlar. Əsas məsələ odur ki, artıq biz mətbuat şurasına daxil olmaqla Azərbaycan tərəfdə ermənilərin törətdikləri bu təxribatların artıq üstü açılıb. Belə deyək ki, onları artıq diaqnoz qoyulduğu üçün zərərsizləşdirmək də asandır. Bugün Azərbaycanda həm sosial şəbəkələrdə, həm media vasitələrində artıq ermənilərin atdıqları bu addımların qarşısını almaqdan ötürü çox böyük addımlar atılır. Bəs sıravi vətəndaşlar, sosial şəbəkə fəalları bunu necə fərqləndirsinlər? Əlbəttə ki, sıravi insanların bu məsələni sonuna qədər ayırd etməsi çətindir. Bu dövrdə biz təkliflər səsləndirdik ki, vəziyyətdən çıxış üçün bir neçə yol var. Onlardan bir neçəsini mən açıqlayıram. İlk növbədə istinad etmək lazımdır Azərbaycanın rəsmi dövlət qurumlarının yaydıqları informasiya. Yəni ki, o informasiya, o bilgi ki, Azərbaycanın rəsmi dövlət strukturları tərəfindən və hal-hazırki dövrdə müvafiq dövlət qurumları tərəfindən, məsələn, indi Müdafiə Nazirliyidir, müəyyən Daxili İşlər Nazirliyidir və s. və ilaxır qurumlar tərəfindən verilən informasiyalara istinad etmək lazımdır, kənar informasiyalara yox. Məsələnin ikinci tərəfidir ki, hal-hazırki dövrdə bizim dövlət qurumları özlərinin məlumatlarını cəmiyyətə kütləvi informasiya vasitələri vasitəsilə çatdırırlar. Özlərinin kommunikasiya vasitəsi olaraq əsasən kütləvi informasiya vasitələrini çatdırırlar. Mən bayaq da vurğuladım ki, bu yerdə ermənilər çoxsaylı yeni internet resursları yaradırlar. Baxın, siz özünüz də jurnalistsiz, yəqin ki, izləyirsiniz. Bu son günlərdə baxın, biz nə qədər yeni-yeni təsis olmuş kütləvi informasiya vasitələri görürük. Bəs onda bunlar indiyə qədər niyə yoxdurlar, niyə ortalıqda yoxdurlar? Deməli, bir dəfəli istifadə üçün yaradılmış saytlardır. O resurs resursları yaradırlar, oradan xəbərləri yayırlar, sonra yığışdırlar. Ona görə də çox yaxşı olar ki, bizim əhalimiz informasiya alıcıları hazırki dövrdə, yəni bu cür vəziyyətlərdə informasiyanı Azərbaycanda tarixi olan, ənənəsi olan, legitimliyi olan kütləvi informasiya vasitələrindən alsınlar. Tutaq ki, hal-hazırda buradayıq, ATV tutaq ki. ATV-nin 20 ildən yuxarı fəaliyyət tarixi var. Bu fəaliyyət də hər kəs bilir ki, bu Azərbaycanda fəaliyyət göstərir. Yəni, bunun verdiyi informasiya etibarlı informasiyadır, güvənilir informasiyadır. Amma o saytlar ki, o kütləvi informasiya vasitələri ki, yeni-yeni yaradıblar, dövriyə buraxıblar və təbii ki, bunu başa düşmək lazımdır ki, burada müəyyən bir niyyət var, onlar məqsədli şəkildə yaradılıblar və bu hadisələr keçəndən sonra da onlar sıradan çıxarılacaqlar. Yəni, bir növ media brendlərinə güvənsələr daha yaxşı olur. Media brendlərinə, bəli, legitimləşmiş ənənəsi olan media qurumlarından informasiyanı almaq lazımdır. Şükür müəllim, hərbi əməliyyatlar zamanı informasiya təhlükəsizliyi xüsusi əhəmiyyət daşımağa başlayır. Öncə bu informasiya təhlükəsizliyi anlayışına, konsepsiyasına bir nəzər salaq. Bu necə təşkil olunmalıdır? İnformasiya mənbəyə vurguladım, iki istiqamətdə təhlükəsizliyinə baxırlar. Birincisi kontent məzmun yaradıcılığıdır, ikincisi isə texnoloji tərəfdən. Birinci əsas döyüş gedir kontent mövzuda. Yəni, onlar çaşdırıcı informasiyalar verirlər, çaşdırıcı məzmunlar yaradırlar və bu yoldan ictimai rəyə təsir göstərib özlərinin marağına yönəltmək istəyirlər. Məsələn, bir tərəfidir. İkinci tərəfi isə texnoloji tərəfdən onlar problemlər yaradırlar. Biz indi məzmun məsələsinə toxunduq, ona görə mən ikinci tərəfinə keçmək istəyirəm. Son dövrlər daha çox müşahidə olunur, həm də ki, texnoloji məsələlər. Baxın, diqqət yetirin, bu dövrlərdə erməni hakerləri tərəfindən bizim ənənəvi kütləvi informasiya vasitələrinə çoxsaylı hücumlar oldu. Baxın, onlar indi televiziyaların biraz imkanları başqadır. Siz efir tezliyindən istifadə edirsiniz və bu efir məkanı qorunur bizim yüksək səviyyədə. Amma tutaq ki, ÇİV qurumlarının internet resursları bunlar trans, sərhəd tanımaz məsələlərdir. Və onlar hacker hücumları vasitəsilə bizdə bir çox deməli, aparıcı ənənəsi olan o internet üzərindən yayılan saytlara hücumlar göstərirlər. Məsələn, mən misal gətirə bilərəm Trend İnformasiya Agentliyini, Milli Az İnformasiya Agentliyini və çoxsaylı virtual azot. Bəli, onlar hücumlar oldu və onların demək olar ki, bir gün müddətində orada nə informasiya yerləşdirmək, nə də ki, o informasiyanı yaymaq mümkün olmadı. Niyə görə daha çox onlar hücuma məruz qaldılar? Çünki bilirsiniz ki, Trend İnformasiya Agentliyi artıq Azərbaycanda bir neçə belə qruplar var ki, səhv eləmirəmsə, ATV özü də ora daxildir ki, yəni bunlar informasiyanı tərcə Azərbaycan dilində deyil, eyni zamanda xarici dillərdə yayırlar və xarici auditoriyada verirlər. Yəni o çivlər ki, informasiyanı ingilis dilində
dilində verirlər, rus dilində verirlər, dünyanın başqa aparıcı dillərində təqdim edirlər, ərəb dilində verirlər. Eyni zamanda çox tirajlıdırlar, oxunaqlıdırlar, dünyada ictimai rəyə belə Azərbaycan haqqında məsələlərə təsir göstərirlər. Məhz onları hədəf seçdilər və onların saytlarına o texnoloji baxımdan hücum etdilər. Bu məsələlər də var. Ona görə də biz informasiya təhlükəsizliyi məsələsinə kompleks şəkildə baxmalıyıq. Onların həm o texniki təhlükəsizlik tərəfi təmin olunmalıdır, eyni zamanda kontent məzmun baxımından onlara cavab vermək üçün bizim hazırlıqlı olmalıyıq. Xatırlayırsınızsa, 2016-cı ilin aprel döyüşlərində bəzi media qurumlarımız, eləcə də sosial şəbəkə fəalları bir xeyli yanlışlığa yol verdilər. Düşmənin bu dəfəki təxribatı zamanı necə? Monitorinqləriniz, müşahidələriniz nəyə göstərdi? Yəni, məncə bu dəfə daha operativ, daha obyektiv, daha çevik işlədi bizim mətbuatımız. Bu da yəqin ki, Müdafiə Nazirliyinin əməyi də danılmazdı. Əlbəttə ki, bütün də elə. Bilirsiniz, hər şey təcrübədən asılıdır. Yəni, o təcrübə toplandıqca, proseslər araşdırıldıqca ona qarşı mübarizə görməkdir. Mən qısa bir nümunə deyim və orada 16-cı ildən bu dəfəki dövrü biz müqayisə eləyək. 2016-cı ildə Mətbuat Şurası xüsusi olaraq çox sayılı resursları aşkaradıq, amma 6 dənə, belə deyək ki, informasiya resursu müəyyənləşdirdik biz ki, orada Azərbaycan dilində informasiyalar gedirdi və çox sayılı təxribatlar olurdu. Məsəl oradadır ki, təxribatlar təkcə Azərbaycan ordusunun güya məğlubiyyata uğraması, yaxud da ki, başqa məsələ deyildi. Onlar, belə deyək ki, biz baxdıq ki, Azərbaycan ordusunun, belə deyək ki, etmədiyi hərəkətləri, güya ki, hansısa erməni kəndinə hücum etməsi, orada qalibiyyət qazanması və s. kimi çaşdırıcı. Bilirsiniz, zahirən baxanda bu Azərbaycan xalqında rifah doğurmalı bir məsələdir də, yəni yüksək ovqat yaratmalıdır. Bizim də vətəndaşlar, belə deyək ki, mahiyyətinə varmadan götürüb onları tirajlayırdılar. Həmin saytlar çox maraqlıdır ki, qurulmuşdu Azərbaycan adları ilə, Azərbaycan soyadları ilə və hətta orada rekvizit olaraq Azərbaycandakı konkret ünvanlar göstərilirdi Bakıdakı. Məsələn, güya ki, Şərifzadə küçəsində filan ünvanda, filan telefonda əlaqə də saxlaya bilərsiniz. Biz onda mətbuat şurası olaraq onlara müraciət eləmək istədik ki, yəni siz güya ki, vətənpərvərlik eləyib elə yüksək övqat yaratmaq üçün informasiyaları verirsiniz, amma bunlar əslində Azərbaycan xeyrinə deyil. Çünki erməni diplomatları onu götürüb xaricə kopyalayıb göstərilər ki, baxın, Azərbaycanda yazırlar ki, hücumu Azərbaycan tərəf törədib. Həmin vaxtı biz onda deməli o saytların üstündə olan rekvizitlərlə əlaqə saxlamaq istədi, telefon nömrələrinə zəyi vurduq. Onda operatorla göstərdi ki, bu nömrələr müəyyən edilməyib. Biz onda məcbur olub onların ünvanlarına baş çəkmək istədik ki, yəni gedək adamlarla danışaq ki, belədir. Bəlli oldu ki, o ünvanlar da səhv verilirlər. Və biz mövcud deyirlər və texniki vasitələrlə araşdıranda bəlli oldu ki, bunlar xaricdən fəaliyyət göstərirlər. Düzdür, onların üzərində məsələn göstərirdi Avstraliyada, tutaq ki, ABŞ-da, amma bilirsiniz ki, internet buna imkan verir ki, siz Ermənistanda oturub eyni informasiyanı, belə deyək ki, dolayısıyla Avstraliya üzərindən ötürə biləsiniz. Bax, belə internetin imkanları var. Bax, onda biz müəyyənləşdirdik ki, bunlar artıq Azərbaycan resursu deyirlər, bunlar düşmən tərəfindən yaranmış resurslardır və bu cür təxribatçı informasiyalar yayırlar. Biz onda müraciət elədik vətəndaşlara və indi də edirik ki, hər qarşılaşdığınız informasiyaya inanmayın, hər qarşılaşdığınız resursu belə deyək ki, etibarlı resurs kimi qəbul etməyin. Bunun nəticələri oldu, Vüqar müəllim. Bu dəfə artıq biz baxdıq ki, artıq belə deyək ki, insanların ağına bozuna baxmadan o informasiyaları kopyalayıb, üzünü köçürüb yayması məsələsi olmadı. Yəni, insanlar daha peşəkar yanaşdılar. Eyni zamanda bilirsiniz ki, bu orta dövrdə kifayət qədər qanunvericilikdə də bizim düzəlişlər aparıldı. Birincisi, mən vurğulamaq istəyirəm, cənab prezidentin bir sərəncamı oldu, informasiya cəbhə bölgəsindən informasiya verməsinin şərtlərinə aid. Yəni, bunun bir qanunverici tərəfi hazırlandı. Sonra 2017-ci ildə informasiyalaşdırma və informasiyanın mühafizəsi haqqında qanunvericilikdə dəyişiklik olundu ki, bu da bizim dövlət qurumlarına, xüsusilə Rabitə İnformasiya və Yüksək Texnologiyalar Nazirinə imkan verdi ki, o cür zərərli saytları vaxtında müəyyən edib, belə deyək ki, fəaliyyətini bloklaşdırmaq mümkün olsun. İndi, yəni bu orta dövrdə həm təcrübə artdı, həm biz insanlara nüansları izah eləyə bildik. Eyni zamanda hüquqi müstəvidə, belə deyək ki, baza yarandı ki, bu cür resurslara qarşı mübarizə aparmaq olsun. Amma problem bitibmi? Xeyr, hələlik ki, problem bitməyib. Hər dəfə qarşısı aldığınızda düşmənlər yeni-yeni, belə deyək ki, nüanslardan istifadə edirlər. İndi hətta onlar bilirsiniz də, indi internetin elə tipləri ortalığa gəlir ki, hətta onların bloklanması, belə deyək ki, bəzən mümkün olur. O müxtəlif proqramlar vasitəsilə onları izləmək mümkün olur. İkincisi, əlavə bir problem çıxıb ortalığa. Bilirsiniz ki,
müxtəlif bizim bədnam soydaşlarımız hansılar ki burada 5-ci kolon üzvü olub gedib xaricə sığınıblar. Onların vasitəsilə müəyyən informasiya resursları yaradıblar. Onda üzərindən təxribatçı informasiyalar yayırlar. Bu baxımdan indi hal-hazırda bax bu məsələlərin tənzimlənməsi üzərində bir müzakirə gedir. Hesab edirik ki əhalimiz ayıq olmalıdır ki həm də qürur duyuruq ki əhalimiz ayıqdır. Baxdız orada cəbhə bölgəsində necə ki ordumuz, necə ki əskərlərimiz mərd dayandılar. Hal-hazırda hətta əhalimizdə də bu ayıqsaqlıq artır. Bizim dövlət qurumları da belə deyək ki daha operativ fəaliyyət göstərirlər. Amma təkmilləşmələrə ehtiyac var. Yəni indi biraz əyən vaxtımız imkan verərsə biraz da onun üzərində dayana bilərik. Elə mənim növbəti sualım bu haqdaydı Müşfiq müəllim. Ümumiyyətlə jurnalistlərimizin bu cür force major halları üçün təcrübələri yetərlidirmi? Və daha da təkmilləşdirilməsi üçün nəsə bir işlər görülürmü? Aydındır Vüqar müəllim. Məsələ oradadır ki, hər dəfə bütün ekspertlər danışanda gəlib fokuslaşırlar jurnalistlərin üzərində. Amma nəzərə almaq lazımdır ki, burada informasiya təminatı, yaxud da ki, təxribatın qarşısının alınması təkcə jurnalistlərdən asılı deyil. Yəni, jurnalistlər, bəli, burada sosial şəbəkə istifadəçiləri var, burada jurnalistlər var. İkinci, çox mühüm bir məqamı vurğulamaq istəyirəm ki, bilirsiniz, jurnalistin işi, kütləvi informasiya vasitəsinin işi baş vermiş hadisələr barədə operativ məlumatı alıb əhaliyyə çatdırmaqdır. Qabaq bu cür idi. Məsələn, əvvəllər bir neçə il öncəyə qədər biz deyirdik ki, kütləvi informasiya vasitələri təmkinli davransınlar, dəqiqləşdirmədiyi informasiyanı verməsinlər, çalışsınlar ki, aldıqları informasiyanı dövlət hökumət strukturlarla belə deyək ki, dəqiqləşdirib sonra yaysınlar. Amma baxın, biz informasiya verilməsində nə qədər gecikiriksə, düşmən o qədər tələsir və daha çox auditoriya təsir göstərir. Ona görə və bayaq da vurğuladığım kimi indiki informasiya texnologiyaları buna imkan verir. Biz bir saniyə gecikəndə, bir saat gecikəndə ancaq auditoriya başqa məhsullar təqdim olunur. Ona görə də burada məsələnin bir tərəfi həm jurnalistlərdən asılıdırsa, ikinci tərəf informasiyanı dəqiqləşdirib verməli olan qurumlardan asılıdır. Məsələ oradadır ki, indi bir məsələ də çıxır ortalığa ki, təkcə, belə deyək ki, Müdafiə Nazirliyi mi bu sahədə operativ olmalıdır? Bilirsiniz, əgər döyüş başlayıbsə, Müdafiə Nazirliyi bütövlükdə fokuslaşır həmin o cəbhədəki gərginliyin üzərində, onun aradan qaldırmasına ki, işlərini də çox yüksək səviyyədə şükürlər olsun ki, yerinə yetirdilər. Bu zaman mənə belə gəlir ki, bax, vermək istədiyimiz təklif odur indi, aktuallıq cəlb edir ki, deməli, artıq bu sahədə Mətbuat Nazirliyinə kömək edəcək əlavə strukturlar olmalıdır. Bu nədir? Biz təklif edirik ki, beynəlxalq təcrübədə bu var. Bu cür hallarda fövqəladə informasiya qərargahları yaradılsın. Həmin qərargaha Müdafiə Nazirliyinin təmsilçiləri, bizim Daxili İşlər Nazirliyinin təmsilçiləri, eyni zamanda Rabitə Yüksək Texnologiyalar Nazirliyinin təmsilçiləri, jurnalistlər, politoloqlar cəlb olunsunlar. Onlar operativ şəkildə fasiləsiz olaraq sutka boyu fəaliyyət göstərsinlər. Yayılan bütün informasiyaları anında analiz edib, nəticə çıxarsınlar və uyğundursa yayılmasına razılıq verilsinlər. Uyğun deyilsə də ona əks argumentlər hazırlayıb yaysınlar. Yəni, bu iş çox operativ getməlidir. Bu, Müdafiə Nazirliyinin tərsə mətbuat xidmətinin üzərində fokuslaşa bilməz. Bu təklif artıq gündəmə gəlib, mən də səsləndirmişəm, başqa həmkarlarımız da səsləndirib. Mənə belə gəlir ki, bu məsələnin üzərində biz operativ şəkildə işləməliyik və bu cür məqamlarda fövqəladə informasiya qərargahlarının yaradılması nail olmalıyıq. Yeri gəlmişkən deyim ki, bu sahədə artıq model olaraq bizim müəyyən təcrübəmiz var. Diqqətsə çatdırım ki, 2015-ci ilin deməli, Bakı 1-ci Avropa oyunları vaxtı, İslam Həmrəli oyunları vaxtı, müxtəlif hadisələr vaxtı bu cür müxtəlif formatlı qərargahlar yaradılıb. İnformasiyanın idarə olunması üçün. Yaxud da ki, son olaraq nümunə göstərə bilərik, pandemiyaya qarşı mübarizə çərçivəsində yaradılmış operativ qərargah. Operativ qərargahda bilirsiniz ki, jurnalistlərlə gündəlik briefinglər keçirilir. Orada baş vermiş hadisələrlə bağlı operativ məlumatlar verilir. Eyni zamanda orada dövlətin müxtəlif strukturlarının nümayəndələri, məsələn, Xarici İşlər Nazirliyindən tutmuş, nə bilim, Daxili İşlər Nazirliyindən tutmuş, Səhiyyə Nazirliyindən tutmuş müxtəlif qurumların nümayəndələri ora dəvət olunur. Jurnalistlərlə canlı təmaslar yaradılır və jurnalistlər də istədikləri sualları orada verib cavab ala bilirlər. Bax, mənim belə gəlir ki, bu cəbhə bölgəsində baş verən hadisələr zamanı da bu cür operativ qərargahlar yaradılmalıdır. Fövqəladə beynəlxalq aləmdə bunun adına deyirlər adətən, mən ona görə o cür hallandırıram ki, fövqəladə informasiya qərargahları. Bax, bu qərargahlardan proseslərin bir mərkəzdən idarə olunmasına nail olmaq lazımdır. Onda jurnalistlərimiz də istədiyi informasiyanı anında tapa bilərlər, dəqiqləşdirə bilərlər və onu auditoriyaya düzgün ötürə bilərlər. Müşfiq müəllim, çox sağ olun. Dəvətimizi qəbul edib studiyamıza gəldiyinizə görə təşəkkür edirik sizə. Siz sağ olun, təşəkkür edirəm.
Sonda Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın bir neçə gün öncə xalqa müraciətində hər birimizin vətəndaşlıq borcuna dair toxunduğu bəzi məqamları bir daha xatırlatmaq tam yerinə düşərdi. Stat. Biz hamımız sayıq olmalı, paylaşım edərkən, şərh yazarkən unutmamalıyıq ki, müharibə şəraitindəyik və qarşı tərəf bundan istifadə edə bilər. Unutmayaq ki, hər birimizin borcu Azərbaycanın mövqeylərini qorumaqdır. Nəinki döyüş meydanında, eləcə də kompüter qarşısında. Unutmayaq ki, bugün ancaq bir amalı olan millətik və bizə zəfər lazımdır. Zəfər qazanmaq üçün isə güclü birlik, ağıl və möhkəm iradə vacibdir. Statın sonu. ATV Aktual'dan bugünlük isə bu qədər. Siz isə sağ və salamat qalın.